Değerli tamaşaçılar, bugünkü mətbəx rubrikamızda çok maraqlı bir çörək növündən bəhs edəcəyik. Bu, əlbəttə ki, Almanya mətbəxinə məxsus olan çörək növüdür. Adı biraz mən qarışdıram, yadımda qalmır. Odur ki, elə ustamızdan öyrənək üçün niyyat ustası Vəfa Niftiyeva. Sabahınız xeyir, hoş gördük sizi. Buyurun, çörəyinizin adını deyək. Çörəyimiz, bəli, Alman çörəyi pretzeldir. Pretzel. Bəli. Aha, öyrənəcəm. Neler lazımdır bizə? Həm yoğurmaq üçün, içliyi üçün, həm də üzərinə əlavə etmək üçün. Deməli, bunun üçün bizə lazımdır un. Un? Bəli, duz. Duz. Və quru maya. Birinci, onda xəmirimizi yoğurmağa başlayaq. Yaxşı. Buyurun. Xəmirimiz artıq hazırdır. 15-20 dəqiqə gözlədik ki, xəmir artıq biraz özünə gəlsin, daha yumuşaq olsun və daha sonra nə etmək lazımdır? Daha sonra kündələri ayırırıq. Hər bir kündə 120 qram olur. Hər bir kündə 120 qram. Bizim hazırladığımız xəmirdə neçə kündə? 8. 8 kündə olacaq. 8 yəni presi hazırlaya biləcək. Onda bizim də onları kündələri ayıraq və daha sonra davam etdirək. Aha, belə hazırdır. Bükmək sadə görünür, mən də istəyirəm sınayım. Xüsusi olaraq bu çörək növünün üzərini rəngləmək üçün, rəngin daha başqa cür alınması üçün xüsusi sodadan istifadə olunur ki, bu Almanya'dan gətirilir. Yox, əgər istəyirsinizsə, evdə həmin rəngi alınsın, əlbəttə ki, bildiyimiz üsullarla yumurtadan istifadə edə bilərsiniz. Çünki biz adi sodadan istifadə etsək, bu xoşa gəlməz hallara gətirib çıxara bilər. Odur ki, davam edək. Sobaya göndərməmişdən məlumat da verək ki, nə qədər qalmalıdır sobada və neçə dərəcəni sobada? Bəli, sobada 20 dəqiqə qalır, 20-25 dəqiqə qalır, 230 dərəcədə. 230 dərəcədə bişəcək, daha sonra isə biz nəticə ilə tanış olmuş olacaq və sizə də göstərəcək. Bəli, çörəyimiz artıq hazırdır və elə bilə xüsusi quruluşda olan çörəklər, duzlar da vəd edildiyi kimi üzərində ərimədi və olduğu formada qaldı. Çox təşəkkür edirik sizə və çəkilişdə göstərdiyi xüsusi köməkliyə görə Paul Liner restoranına təşəkkürlər.